halüsinasiya şey nədir? Bunun səbəbləri nə ola bilir? Halüsinasiya real olmayan səslərin, görüntülərin və duyma orqanlarımıza uyğun olaraq hiss etmənin olma psixoloji halıdır. Yəni deyək ki, olmayan bir səsi eşitmək, olmayan bir şeyi görmək, olmayan bir qoxunu hiss etmək, o qoxunu duymaq və ya olmayan bir dadı hiss eləmək. Bax, bu halüsinasiya olaraq, psixoloji olaraq adlandırılır və əsasən nə zaman olur? Şizofreniya xəstələrində, ağır depresiv vəziyyətlərdə, bərk təşviş hallarında və bəzi bir çox psixoloji pozuntular və psixoloji böhran hallarında bunlarla qarşılaşa bilirik. Məsələn, mən yuxuya getməmişdən öncə, dərin yuxuya getməmişdən öncə, adətən mənim yuxuya getməyim bu bəzi insanlar tərəfindən belə həsəd olaraq qarşılanır. Yəni, 5-6 dəqiqə çəkir. Əgər mobil telefonu söndürsəm və bir faktor daha var ki, yuxuya getməyimin ən böyük səbəbi, evdəki Wi-Fi-yi söndürdüyüm zaman daha rahat sanki yuxuya gedirəm. Bilmirəm, belə bir elmi əsası varmı bunun yoxsa yox. Yəni, tamamilə qaranlıq olmalıdır və mən yuxuya getmədən öncə çox nadir hallarda olur ki, sanki kimsə danışdı və ya kimsə məni çağırdı və ya sanki telefonuma bir mesaj gəldi. O mesajın, yəni müəyyən insanlara müəyyən səs tonlarında mesajlar var, sanki yazıldı. Yəni bunlar da bir psixoloji problemdir. Yoxsa zaman-zaman insan bunu hiss edə bilər? Yəni bütün insanlar bunu hiss eləyir. Çünki gün ərzindəki müəyyən gərginliyiniz olur. Yaşadığımız gün ərzindəki müəyyən gərginlikləri yatmağa hazırlaşarkən beyin, mərkəzi sinir sistemi və bədən ümumi rahatlıq yaşadığı zaman o müəyyən qırılma nöqtələri var. Tamamlanmamış duyğular bəzən o tip şəkildə özlərini tamamlaya bilirlər. Məsələn, uzun müddət bir mesaj gözləyiriksə, beynimizin şuur altımızda o mesajı gözləmə halımız qalıbsa, yuxuya getməmişdən öncə sanki o mesaj gəlirmişcəsində biz o səsə eşidirik və yaxud da kimisə düşünmüşük uzun müddət, gün ərzində düşünmüşüksə, yatmamışdan qabaq o adamın səsini eşidə bilər. Bu, hər kəsdə baş verən bir şeydir. Amma təkrarlanan bu davranışdır. Bu, artıq halüsinasiya olaraq qəbul edilir. Deyək ki, susdurula bilməyən səslər. Əsasən, şizofreni xəstələrində və bir çox təşviş hallarında insan səsli halüsinasiyaları işdir və bunlar daha çox əmr formasında olur. Onu et, bunu et, ona bunu davran, ona bunu de deyə və susdurula bilməyən, insan susdura bilmədiyi səslər olur və bu səslər halüsinasiya olaraq, səsli halüsinasiya olaraq eşidilir. Bu, daxili halüsinasiyadır. Bir də var, kənardan eşitdiyimiz səs. Hansısa səs eşidirik. Bu səs insan səsi ola bilər, sevdiyimiz və ya sevmədiyimiz insanların səsi ola bilər. Hər hansı bir heyvanın səsi ola bilər və yaxud da hər hansı bir əşyanın hərəkət anında olan səslər ola bilər. Ümumiyyətlə, səs eşidirik və bu səsi susdura bilmirik. Bax, bu səs halüsinasiyalardır. Və yaxud da deyək ki, görmək istədiyimiz və ya görmək istəmədiyimiz müəyyən nüanslar, müəyyən insanlar, müəyyən proseslər görməyə başlayırıq, görürük hətta. Bax, bu da görmə halüsinasiyalarıdır. Ki, bunlar bir çox hallarda, çox nadir hallarda sağlam insanların aşırı həssaslığı və təşviş anında bunlar baş verə bilir. Amma əksər hallarda psixi pozuntuları, əsasən şizofreniya xəstəyə və şizoid şəxsiyyət pozulması fonunda bu tip problemlər ola bilir. Bunlar eşitmə ilə bağlı olan halüsinasiyalardır. Görmələr də var. Vizuallarda, məsələn, mən şahidi olmuşam elə bir insanın, biraz ağır sizin dediyiniz kimi depressiya yaşamışdı və o insanın tək qalmaması üçün hətta nəyə görəsə məni istəmişdi o gecə o xanım ki, mən onun yanında qalım ki, o zaman qorxmayacaq. Və mən gecə boyunca qadının mənə dönüb çağırır, gəlib, oradadır. Nə qədər onu ikna etməyə çalışdım ki, o insan orada yoxdur. Deyirdi ki, ax, paltarlı xanım gəlib, məni çağırır, gedməli. Axı, mənə deyir, gəl, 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 gəl. Gərçə, o xanımın daha sonraki müalicəsi psixoloqla davam etdi. Nə qədər psixiatr desələr də, nə qədər dərmanlar olsa da, tam psixoloqla bu həll olmuş oldu. Prosesi açmaq mümkündür. Yəni, mən onu sizin demək istəyirəm. Mən psixoloqla mümkündür. Yəni, mən bu şahidə olmuşam. Halüsinasiyaların iki formaları var. Beyin daxili müəyyən orqanik problemlər, deyək ki, beyindəki şişin
olması və yaxud da beyin damarlarının eroziyası baş verdiği zaman baxır o beynin hansı bölgəsindən daha yaxındırsa ona uyğun halsunasiyalar yarada bilir. Bu orqanik halsunasiyalardır. Burada artıq neuroloji müalicə, neuroloji dərman müalicəsi önəmlidir. Amma geri qalan məsəl üçün proseslərdə halsunasiya pozuntularında psixiatrik müalicədən daha çox psixoloji müalicə yanaşma daha çox effektiv olur. Təbii, müəyyən agresiv fonda olduğu zaman orada dərman müalicəsində ehtiyac yaranır, amma agresiv fon olmadığı müddət ərzində orada artıq psixoloji yanaşma, düşüncələrin düzgün nəzarət altına alınmasa, o avtokontrol deyilir. Avtokontrol, özün nəzarət hissi gücləndikcə halsunasiyalar yavaş-yavaş ortadan qalxa bilir. Sadəcə müəyyən etmək üçün, məsələn, yanımızdakı bir insanın vizual halsunasiya yaşadığını əgər biz anlamağa çalışırıqsa, o insanlar fərqli-fərqli şeylər görürlər, yoxsa bunun standart bir şey var? Yox, fərqli-fərqli görə bilərlər. Deyək ki, sevdiyi bir insanı, itirdiyi bir insanı, məsələn, ağır posttraumatik stres pozuntusu altında deyək ki, çox sevdiyi həyat yoldaşını itiribdir deyək ki. Şuur onun, şuur altı onun həyatda olmadığını qəbul etmədiyi zaman onun vizual halsunasiyasını yarada bilər və insan onu canlı olaraq görə bilər, onunla söhbət eləyə bilər. Bu onun, ancaq o görür və İnsanlar onu görməsə belə, onu o qədər canlı görür ki, onun var olduğunu insanlara hətta ispat eləməyə çalışır. Çünki canlı olaraq çox belə həyatda kimi gördüyü üçün onu deyə bilər. Və yaxud da deyək ki, mənim bir pasiyentim var idi, bu uşaq vaxtı 7-8 yaşında bir pişiyi öldürmüşdü. 33-34 yaşında bərk bir travmatik bir hadisə yaşamışdı. Ondan sonra həmin pişiyin səsini eşidirdi. Həm vizual görürdü, həmin pişiyi ona fərqli-fərqli yerdən baxırdı. Çox belə əsəbi şəkildə dediyinə görə baxırdı və daim pişiyi miyoldayırdı və hər dəfə o miyoldama onun səsi hətta getdikcə daha da artırdı və hər yerdən ancaq onun səsini eşidirdi. Yəni, bu tip halsunasiyalarda olur. Yəni, və yaxud da deyək ki, qapı cırıltısını eşidən insanlar var ki, onu mütləq şəkildə, o əsasən ölüm qorxusu yüksək olan təşviş pozuntulu insanlarda, məsələn, qapı cırıltısı, müəyyən əşyanı da hansısa bir, ya bıçaq səsi, bunlar o tip insanların şuur altının onlarda yaratdığı vizual halsunasiyalar, yəni səsli və ya vizual halsunasiyalar şəklində özünü göstərə bilir.